Salam əziz tamaşaçılar. Özün heç canın sağlam olsun verilişi yenə efirdədir. Studiyada sizinlə mən Lena xanım Mikayilova. Bugünkü qonağımız Okeaniya klinikasının üzr istəyirəm, Okeaniya yox, Okeaniya. Okeaniya klinikasının baş həkimi Sərhəd Şəfalıdır. Sərhəd yox xanım. Səhət Şəfalı. Səhət Şəfalıdır. Xoş gördük sizi doktor. Buyurun əziz doktor, tamaşaçılarımıza bugünkü mövzumuz haqqında bir balaca məlumat verin. Təşəkkür edirəm sizə Lena xanım. Çünki bugün məni efirə dəvət eləmisiniz. Bugün tamaşaçılarımızla biz bədəndə baş verən... Bədəndə demişkən əziz tamaşaçılar, onu da qeyd eləyim ki, bizim həkimimiz kardiyoloq olmağına baxmayaraq... Bir dəqiqə, kardiyoloq yox, terapevt. Nə fərqi var, ay Allah? Terapevt olmağına baxmayaraq, bədəndə ümumi xəstəliklərdən danışacaq. Məsəl üçün, ürəkdə olan kariyesdən danışacaq. Kariyes yox, xanım. Ürəkdə olan kriz, yəni ürək tutma. Qara ciyərin tüklənməsindən danışacaq. Tüklənmə yox, xanım. Piylənməsindən. Piylənməsindən danışacaq və eləcə də böyrəklərdə baş verən qıc olmadan danışacaq. Böyrəklərdə yox, xanım. Əzəllərdə baş verən qıc olmadan. Reklamlara ayrılırıq. Doktor, bu nədir? Hər kəlməmdə səhv tapırsınız. Belə şey olar. Veriliş başlayar, başlamaz elə. Belə yox belə, belə yox belə. Bu nə deməkdir? Canlı efirdə yayıb da axı. Bir abur elədiniz məni. Lena xanım, siz də hər addımda səhv eləməyin ki, mən də sizi saxlamayayım da. Ayıb da axı, mən qonağım, gəlmişəm bura, həkiməm. Cəmaat deməz ki, bəs bu sən hara baxsan? O səhv eləyir. Bəs sənə nə olub? Yox, indi başa düşdüm. Adınızı səhv dedim. O klinikanız nə idi? O dənizdi, okean idi, nə idi? Onu səhv elədim. Bir də adınızda səhv elədim də. Onları düzəltdiniz, başa düşdüm. Şəxsiyyətinizə toxundu. Bəs qalanları, xəstəlikləri elə bilirsiniz, mən bilmirəm. Sizin kimi 1000 dənə həkim gəlib. İndi siz elə bilirsiniz ki, mən o xəstəliklərdən başım çıxmır. Tupoyam mən, tupoyam mən demək istəyirsiniz. Bəli. Yox, üzr istəyirəm, mən ona demək istəmirdim. Demək istəyirdim ki, sadəcə olaraq sizin bu işdə biraz səriştəniz yoxdur. Mənim səriştəm yoxdur. Mən bilirsiniz, neçə vaxtı mən burada aparıcı kimi çalışıram. Mənim neçə nəfər həkim qonağım olub, hə? Siz heç bilirsiniz, mən bu xəstəliklərdən nələr oxumuşam. Bütün internetə ələk-vələ eləmişəm, bunları yazmışam ki, bugün çıxış eləyəcəm. Siz mənim hər gəlməmdə səhv axtarırsınız. Bağışlayın, mən üzr istəyirəm. Sizin başınızda, beyninizdə problem var. Qırışların sayı azdır. Onları çoxaltmaq lazımdır. Bizim klinikamızda çox gözəl psixoterapeutimiz var. Mən sizə məsləhət görərdim ki, onun qəbulunu yazılasınız. O, sizin beyninizin qırışlarının sayını çoxaldacaq. Çoxaltmaq lazımdır. Bəli, çoxaltmaq. Çoxaltmaq lazımdır. Ay Xəyyam. Eşitdiniz də nə dedi də? Deyir, mən başımda, bilmirəm, alnımda, üzümdə qırışlar var, çoxalıb nədirsə. Gəl bir bax, gör nədir o. Işıqlar yerindədir. Üzünüzdə qırış yoxdur. Eşi, burdan demirəm, git kameradan bax. Yaxınlaşdır, bax, gör necədir. Yaxınlaşdırdım, baxın. Lena xanım, qırış yoxdur, axı, sizə həmşə kim gözəlsiniz? Hə? Bəs belə güləndə? Gözəlsiniz. Onda qaytar. Ay Elgün, əşi sən də düzəməlini çək, de 1000 dəfə sənə demişəm, mənim belə çək. Lena xanım, mən çəkməmsin, Xəyyam çəkir. Birincisi Lena xanım yox, Lena xanım. Adımı deməyə öyrənin də 100 ildir məndən işləyirsiniz. İkincisi də mən bilirəm Xəyyam çəkir. Bu da məndə səhv axtarır, ay Allah. Bu da məndə səhv axtarır. Of.